Çağıran salam uşaqlar. Bugünkü dərsimiz yeni 4-cü ev dərsliyinin iş dəftərindəki biz yeni dərsimizin izahını verəcəyik. Bugünkü dərsimiz bölmə 2, dərs 2, səhifə 14-15-də yerləşir. Dərslikdə isə bu dərs səhifə 20-21-də yerləşir və siz axtarışa yeni 4-cü sinif ingilisli Happy Campers səhifə 20-21 yazsanız, bizim dərs izahımıza oradan tapa bilərsiniz və yaxud kanala da girib baxa bilərsiniz. İndi isə gəlin dərsimizin izahına başlayaq. Bu bölməmiz əsasən sıra sayı ilə əlaqəli olur və bizə günü, məsələn, deyirik ki, bu gün ayın neçəsidir, həmin o sualı ingiliscə verməyi və həmin o sualın cavabını ingiliscə qaytarmağı öyrədir. Gəlin izaha keçək uşaqlar. Deyir, complete the number words in order. Yəni, burada sırayla rəqəmlər gələcək. Onun əvvəlindəki və sonrasındakı rəqəmi yazacaq. Bir nə, məsələn, 17-dir. Buraya yazmayayım. Məsələn, 17-dir. 16 və 18-i biz ingiliscə yazmağa çalışacaq. Bu tapşırığımızın məqsədi budur. İndi isə gəlin izahına keçək. Deməli, birinci first, birinci deməkdir. Second, ikinci deməkdir. Deməli, növbəti ədəd üçüncü olmalıdır. Üçüncü necə yazılır? Third olaraq yazılır. Siz ümid edirəm istisnaları bilirsiniz. Mən istisnaları bura yapışdırdım. Bu tapşırığın izahında götürərəm. Buradan və hələ bunu qoyum ki, tərpəşməsin. Belə qoyum. Bəli, bu istisnalardır. Bilirsiniz ki, biz onluq, yəni təhlil birinci, ikinci, üçüncü onluqları düzəltmək üçün bu onluqdur, unutma. Təkicə istifadə edirik. Və yerdə qalan 11-ci, 12-ci, 13-cü, 21-ci, 25-ci, 37-ci, 46-cı, 54-cü, 76-cı, 82-ci ədədlər necə düzəldəcək və yaxud 99-cu. Həmin o ədədləri düzəltmək üçün, yəni, çəkicisindən istifadə edirik. Və bunlarda məsələn, birincini düzətmək üçün biz qaydaya görə 1 yazıb, sonra th artırmalıyıq. Lakin gördüyünüz üzrə bu səhvdir. Bunun düzgün forması necədir? First olaraq. Ondan sonra biz 2 yazıb th artırmalıyıq sonra. Amma düzgün qaydası second, ikinci deməkdir. Üçüncüdə sıra yazıb th artırmalıyıq qaydaya əsasən. Amma bu səhvdir. Doğru variantı isə bu şəkildədir. Third oxunur. Yenə 5-cidə 5, yəni 5 yazıb th artırmalıyıq. Amma artırmırıq, bu şəkildə yazırıq. 8-i niyə yazmışam uşaqlar? Bildiyiniz kimi yenə 2 t alınır. Amma buradan 1 t-nı ixtisar edirik. Burada niyə yazmışam? Normalda 9-i olmalıdır. Amma burada i yoxdur. Yəni i düşün qayda ilə. Bir desəm ki, bura səhvdir. Bir qayda ilə düzgün olanlar budur. Yəni, bura siz yazın. First, birinci, second, ikinci, third, üçüncü, fifth, beşinci, eighth, səkizinci, ninth, doqquzuncudur. İndi isə gəlin izaha gedək. Deməli, fifth bizə 5-i verib. 5-dən əvvəl 4-cü gəlirdə təbii ki, necə yazacaq? 4-ü yazıb, sonra th artıracaq. Fourth. Və onun əvvəl 6-cı gəlir. 6-ı yazıb, sonra th artıracaq. Bir də uşaqlar, sizə bir şey deyim. Əgərləri öyrənmək istəyirsinizsə, qırmızı lüğət dəftəri də gördüyünüz kimi. Bu, qoyun da gözünü göstərim. Və bunun arxasında hər zaman belə bir lüğət olur. Bundan istifadə edirsiniz. Siz bu lüğət hələlik burada qalsın. Ondan sonra 70 demək, 70-ci deməkdir.
Daha doğrusu 70 7-ci deməkdir və ondan sonra 8-ci 80 gəlir, sonra isə 9 9-cu gəlir. 9-un istisnasından danışmışdı. Sonra 10-cu 10 gəlir. Artıq 11 yenə 11. Sonra 12 bu şəkildə düzəlir 12-ci. Deməli 14 14-cüdür. Ondan əvvəl 13-cü gəlir. 13-cü də bu şəkildə 13 olaraq yazılır. Burada 13 də 13 deyə burada özəlini izah edə bilərəm. Gördüyünüz kimi 13 13 olaraq yazılır, amma burada 13 yəni gördüyünüz kimi burdan teen şəkilsinin yanına age artırmaqla düzəltmiş uşaqlar. Ondan sonra 14, 14-cü, 15, 15-ci, 16, 16-cı, 16-cı da sonra gəlir 17-ci. 17 sözünü yazıb sonra th sözünü artırırıq. Sonra 70s 17-ci alındı. 18-ci də isə 18 sözünü yazıb sonra th artırırıq. Və 18-ci söz almış olur. Sonra 90s 19-cu, 20s 20-ci. Burada 20-ni izah eləmək istəyirəm uşaqlar. Gördüyünüz kimi 20 20 deməkdir. Və burada sonra ty şəkilçisi var. Amma 20-ni düzəltmək üçün burada ty şəkilçisi silib yerinə bu gördüyünüz bu şəkilçisini artırmışıq. Və 20 sözü alınmış olur. 21 necə yazacaq? 20, 20-dir. Biz birinci, ikinci tərəfi, yəni 21-də biz həmişə 20-ni olduğu üçün yazıb sonuncu rəqəmi sıra zayına çeviririk. Bir də bildiyimiz kimi istisnadır. Ona görə 21st birinci olaraq yazacaq. 22nd 20 İkinci 22-dən sonra nə gəlir uşaqlar? 23 gəlir. 3-ün istisnasına baxırıq. 3 də 4 olaraq yazılır uşaqlar və 24 olaraq yazırıq. Artıq 4 olduğu kimi 24 24-cü. Sonra ardınca 20 baxırıq burada 26 26-cıdır. 26-dan əvvəl nə gəlməlidir? 25-ci. Deməli 25 5-də istisna var. 5-ci də bayaq izah etmişdik o istisnanında. 25 25-ci, ondan sonra 26-cı və 27 27-ci. 10-cu da artıq baxırıq 29 29-cu, onun əvvəlinə gəlir 28 28-ci yazırıq. Ondan sonra artıq 29-dan sonra gəlir uşaqlar, 30-u gəlir. 30-da 10-lu olduğuna görə TH 8-ci düzəldir. Yəni burada gördüyünüz kimi 30 olur və TY düşür yerinə. Burada gördüyünüz bu şəkildi əlavə olunur. Ondan sonra isə 31-ci sıra ilə gəlir uşaqlar. Yəni, demək istədiyim, lüğət dəftərinin arxasından istisnaları özünüz təhlil eləyə bilərsiniz. İndi isə gəlin növbəti tapşırığımıza keçir uşaqlar. Deməli, biz burada what is the date today? What is the date today? Nə deməkdir uşaqlar? What is the date today? Bugün ayın neçəsi deməkdir? Siz bunun yazılışında özünü əzbərləməlisiniz. Sonra cavab isə it is October 15th. Bu, oktyabrın 15-ci idi. Oktyabrın 15-ci deməkdir. Məsələn, burada deyir ki, look and write. Görün, mayın 31-ni eləyib. May, it's May. 31 nədir? 30, 30, birinci isə first. Yəni, biz sıra sayını, sıra sayıla bir deyir, yəni günlərin. Ondan sonra 14-ü, iyunun 14-ü deyir. It is, June-u yazdıq. Sonra isə artıq 14-cünü yazırıq. 14-cü də nədir? 14-dir. Bunların hamısını dərslikdə izah eləmişəm deyə, bir də burada necə yaranır, necə düzəlir deyə. İzah eləmirəm ki, dərsimiz o qədər də uzun çəkməsin. November, noyabrın 22-sini yazmalıyıq. Yenə it is November 22 nədir? 22nd. Yəni, unutmayın ki, yəni ayı bir sıra sayıda, ayın gününü bir sıra sayıda deyirik. Üçüncü isə April, ayın, aprelin üçündə deyir. It is April 3rd. Aprelin üçündə bu şəkildə yazırıq. Sonra 3-cü tapşırığı görürsünüz uşaqlar. 3-cü tapşırıqda mən bu videonu çəkdiyim tarixi yazmışam. Məsələn, siz bu böyük ehtimalı videonu sentyabrda və yaxud sentyabrda falanda izləyəcəksiniz. Və unutmayın ki, müəlliminiz sizə ev tapşırığı verdiyi tarixi yazmalısınız. Məsələn, mən bugün mayın 7-sidir və mən bu videonu bugün çəkirəm.
Deməli, yazacağıq ki, it is May 7th. 7 nəzədir? 7. Yəni 7 may yazmaq istəyirik. 7-ci də 7th deməkdir. Bugünkü dərsimiz də bu qədər uşaqlar. Sağ olun, salamat qalın. Gələn dərslərimizdə görüşmək ümidi ilə. Görüşmək ümidi ilə. Kanala abunə olmağı, like atmağı, bəyənməyi, paylaşmağı, bildirimləri açmağı zəhmət olmasa unutmayın. Videonun sona kimi izlədiyiniz üçün də sizə ayrıca təşəkkür edirəm və minnətdarlığımı bildirirəm. Yenə dediyim kimi, kanala abunə olsanız, mənim əməklərimin qarşılığını mənə vermiş olarsınız. Bugünkü dərsimiz də bu qədər. Sağ olun, salamat qalın. Gələn dərslərimizdə görüşənə dək.